Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin əməkdaşı Əli Fərəcov vəfat edib. Reportun məlumatına görə, ötən gün səyirə çıxmaq adı ilə evdən çıxan 72 yaşlı Əli Fərəcova zəng çatmadığı üçün ailə polisiya məlumat verib. Axtarışlar nəticəsində ailə bu gün günorta saatlarında mərhumun cansız bədənini anasının məşalığa qəbir sanlığında yerləşən qəbrinin yanında tapıb. İlkin məlumata görə, Noyabrın 4-də mərhumun anasının vəfatının il dönümü olub. Hər il olduğu kimi Əli Fərəcov bu fə də anasının qəbrini ziyarət etməyə gedib. Onun hansı səbəbdən öldüyü bilinmir. Araştırma aparılır. Qeyd eləyək ki, uzun illər idman jurnalistikasında çalışmış Əli Fərəcov 1951-ci il martın 29-unda doğulub. Onun Metropolitendə 45 ildən artıq təcrübəsi var. Uzun müddət Metro qəzetinin baş redaktoru olub. Qəzet bağlanandan sonra isə qurumun mətbuat xidmətində redaktor kimi çalışıb. Təqaidə çıxdıqdan sonra isə Bakı Metropolitenin rəhbərliyi onun təcrübəsini nəzərə alaraq müqavə əsasında əməkdaşlığa cəlb edib